Повезло, выиграли джекпот, блядь. 2 дня тут, а, блядь, и уже у нас, нахуй. Хлопцы поработали. Рязань, Липецк. Чистокровные... Səfərbərliklə Ukraynaya döyüşməyə göndərilən işğalçı Rus ordusunun mənsubları əsir düşüb. Ukraynalı hərbiçi işğalçıların cəmi 2 gündür gəldiklərini, gələn kimi də onları əsir aldıqlarını bildirib. Повезло, выиграли джекпот, блядь. 2 дня тут, а, блядь, и уже у нас, нахуй. Хлопцы поработали. Рязань, Липецк. Чистокровные...